Saxlanılan separatçıların siyasında Azərbaycan ictimaiyyətinin görmək istədiyi əsas soyadlardan biri Balasaniyandır. Vitali Balasaniyan Natiq Qasımova verdiyi işgəncələr barədə reportajla gündəmə gətirmişdi ki, onun vəhşiliklərini və müharibə cinayətlərini. Növbəti reportajımızın da qəhrəmanları Balasaniyanın zülmünü görənlərdir. Mizrabı deyirsən, yaman nazik yerdən vurdun. Qızım, elə sir var ki, mən onu büyün qızıma da yox, heç yoldaşıma da danışmamışam. Danışmayacam, o mənimlə qəbri gedəcək. Elə şeylər var ki, qızım, onu dilə getirmək olur. Vitali Balasaniya mənim yadımdan heç vaxt çıxmaz. Onun icazəsi olmadan orada heç kim ölməzdi. Onun icazəsi olmadan da ora heç kim girməzdi. Onun hətta icazəsi olmadan heç kimə su verilməzdi. Dubinkanı ilə vururdular adamın kürəyinə, təsir edirdi, adam nəfəs ala bilmirdi. Elə bildin ki, ağciyər biz əllərində sıxıblar, nəfəsin çıxmırdı. Yerə yıxıb, ayağını burama qoyub, dilimi çıxardır ki, mənim dilimi kəssin. Niyə? Bir yaşında, iki yaşında, üç yaşında uşaq söylə istəyir, su istəyir. Anasının qucağındadır. Təpiklə vurur, anasının qucağına salırdı yerə. Deyə, bu tələb alasan ya. Məni 30-durdular bir otaqda. Hansı ki, Balasaniyan həmişə gəlib o otaqda otururdu. Mənə dedilər ki, gözdə. Mən bilmirəm nədir. Və gördüm, qapı açıldı bir 15-20 nəfər oğlan bizim uşaqlardan. Hamısını yığdılar ora. Mənim gözümün qabağında başladılar döyməyə. Mən tuturdum əllərimi belə, dubinkanı buradan salırdı. Belə vurudu dubinka ilə əllərimin üstündəki. Bax, bax, sizdə artıq heç kim qalmayacaq. Gəlirdi, girirdi kameralara. Döyürdü, vururdu, güllə atırdı. Olmaz işgəncələrini, özləyirdi. Hamıda güldə vururdu, güllərini sürüyə-sürüyə aparırdı. O zirzəminin kalidoruna çıxanda divarlar hamısı qanı idi. Kimin qanı idi? Bizim uşaqların qanı idi. Bir gün bir su istədim. Necə? Oturmuşam qapını, döyürəm qapını. Su verin mənə. Su ölürəm susuzluqda. Çalada su yox deyə, çalada suyu dizimi qoyub yerə, çalanın suyunu içmişəm. Gətirdi bir, o vaxt alimin kuruşqaları olardı belə. Vayenli kuruşka deyərdilər onu. Sevindim ki, bu kuruşkada mənə su verir. Kuruşkanı aldım, içəndə mən bundan sidiyi bildim, attım yerə. Və yerə atanda gəldi mənə, deyir ki, niyə içmədin onu? Onlar bizə belə zülüm eləyib, qızım. Mən onu unuda bilərəmmi? Bizim saçımızdan tutub döyürdülər, işgəncə verirdilər. Amma bu günlərim onların qadınlarını maşından düşürmürdülər. Maşının qapısını açıb onlara su paylayırdılar, yemək paylayırdılar. Birinin əlində deyə belə stol qılçası, birinin əlində armatur, birinin əlində uqolnik, birinin əlində avtomatın, elə avtomatın qundağı ilə, bir de dubinka ilə. Ayağımızın o qaldıq altına o qədər dubinka ilə döymüşdür, duranda durub yeriyə bilmirdik. Yıxılırdıq, axıda bizə sürüyüb kəsib atırlar kameraya. İşgəncələrdən izlər varmısınız? Var, başımda var, dodağımda var, bir kürəyimdə var, hədə buram şişdi, hələ qalıb var, əlini vursan görərsən. Belim mənim bir tərəfi şişdi. Mən oradan çıxanda, əsirlikdən çıxanda, qardaşımı vermirdilər. Gəldilər mənə dedilər ki, Vitali Balasaniya səni çağırır, məni. Orada da o vaxtı qoymurdular mən ayaq üstə hərəkət edeyim, iməkliyə getdim. Və Balasaniyan da durdu, dizlərimin üstə oturdum, mənə dedi ki, səni Allah verdi bağırıb, yaman tələb eləyir, deyir, mənim orada bir rabitəçi qızım var, onu bırax, mən səni bıraxacam. Mən buna dedim ki, mənim sizdən bir istəyim var, mənim qardaşım buradadır, məni ilə bərabər əsir götürülüb, onu bıraxın, mənim heç kimim qalmayıb. Və mən bunu Balasaniyada dedim və Balasaniyan da mənə belə baxdı, qardaşını istəyirsən mənlə. Dedim, bəli, qardaşım istəyirəm sizdən. Karoya dedi ki, qardaşının adını de. Dedim, Elşad. Dedi, gör, öldürməyiblər. Öldürməyiblər. Yəni, öldürtdürən də özü idi, kəstirtdürən də özü idi, saxlayan da özü idi. Və biraz keçmədi, qardaşım qapıdan içəri girdi. Və mən qardaşımın ayaqlarını, qapının ağzında dizi üstə oturmuşam. Qardaşımın ayaqlarından qucaqladım, ayaqqablarını öpdüm. Və karo məni yenə onun gözünün qabağında vurdu orada, döydü. 8 günüm orada 80 il oldu. Orada mən qocaldım, çıxdım. Çox oyunlar açdı başımıza. Məhv elədilər bizi. Mən bugün bu günümün səbəbkarı. Mən qara saçlı bir qız idim. Hürüyüm buradan idi. Mən indi görün nə günə düşmüşəm. Mən onkoloji xəstəyəm. Həkim mənə deyir ki, 30% sağlamlığın qalıb. Hanı mənim 70% sağlamlığım?
Kim aldı onu benden, ermeni? Hoşbəxtliyimi aldı. Təhsilimi aldı, geleceğimi aldı. Məhv elədi də, məni, şəxsən məni, mən o gecədə məhv oldum. Vitali Balasani deyirim, gətirələr. O domsovet var, onun qabağı biraz enli daxı, dənizi olan tərəfi. O domsovetdə onu bax belə bir stulda otuzduralar. Və bizim Xocalı da kim ki əsirlikdən qutarıb, Vitali Balasaniyanla üz-üzə gəlibsə, o adamları ön cərgiyə, önə və bütün Xocalılarda toplaşa. Biz ona suallar verək. Görək bizi, o bizə söz tapıb cavab verə biləcək.